Həmasın qurucularından biri Şeyx Əbdülfəttah Duxan İsrailin Qəzzaya endirdiyi hava zərbələri nəticəsində öldürülüb. Bu barədə sosial mediada məlumat yayılıb. Qeyd edək ki, daha əvvəl İsrailin Qəzza zolağına pilotsuz uçan aparatlar vasitəsilə endirdiyi zərbələr nəticəsində Həmasın İqtisadiyyat Naziri Cəvad Abu Şamala və bu qrupun daxili əlaqələr şöbəsinin rəhbəri Zəkəriya Əbu Məmmarın həlak olduğu bildirilmişdi. İsrail ordusu jurnalistlərə Qəzza zolağını tərk etmələri barədə xəbərdarlıq edib. Bu barədə Misrin Sada Əl Balad telekanalı məlumat yayıb. Kanalın sözlərinə görə, İsrail müdafiə qüvvələri Qəzza zolağında media işçilərinə fəaliyyətlərini dayandırmaq və anklavı tərk etməklə bağlı müraciət edib. İsrail hərbiçiləri səs gücləndiricilər vasitəsilə həmin müraciəti Qəzza zolağındakı media nümayəndələrinə ünvanlayıb. Bu arada İsraildə iqtidar və müxalifət Milli Birlik Hökumətinin yaradılması barədə razılığa gəlinib. Milli Birlik Hökumətinin tərkibinə baş nazir Binyamin Netanyahu, müdafiə naziri Yoav Galant və keçmiş müdafiə naziri Benny Gantz'ın adı daxil edilib. Böyük Britaniyanın xarici işlər naziri James Cleverly İsrailə gedib. Bu barədə Sky News məlumat yayıb. Məlumata görə, Cleverly səfər çərçivəsində Həmasın hücumlarından sağ çıxanlarla və yüksək səviyyəli İsrail rəsmiləri ilə görüşərək, bu ölkənin özünü müdafiə hüququna Böyük Britaniyanın dəstəyini ifadə edəcək.